İkinci Qarabağ müharibəsində döyüşlərə qatıldım, iştirak elədim döyüşlərdə, yaralandım. Xalqımdan, Azərbaycan xalqından, Cənab Prezident İlham Əliyevdən var kömək hədiyyə edəsinlər. Kanalımıza 44 günlük vətən müharibəsi qazisi Rəşad Qasımov müraciət edərək deyir ki, o vətən müharibəsi zamanı döyüşüb və yaralanıb. Hazırda onun ayağında qəlpə var və ağır işdə çalışa bilmədiyini bildirir. Qazimiz evsiz eşiksiz olduğunu, ailəsinin ondan boşandığını və məhkəmənin onun vəziyyətini nəzərə almadan ona aliment kəsdiyini deyir. Qazimiz ölkə başçısı İlham Əliyevə və Azərbaycan xalqına üzünü tutaraq kömək istəyir. Biz də ümid edirik ki, 44 günlük vətən savaşında bizlərin rahatlığı üçün öz canını heçə sayaraq döyüşən və bu yolda qazilik məqamına uzalan qazimizə tezliklə yardım ediləcək. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin öz dilindən eşidək. Sizi 2-ci Qarabağ müharibəsinin qazisi Qasımov Rəşad Qeyriz oğlu. Daşıstan rayon Qabaqçəpə kəndində anadan olmuşam. 1988-ci ilə hal-hazırda 33 yaşım var. 2-ci Qarabağ müharibəsində döyüşlərə qatıldım, iştirak elədim döyüşlərdə, yaralandım. Kəllədə travması aldım. Qolumda, qısamda travma var. Qılçamda yenə qəlpə var. Yəni ağır işə girə bilmirəm. Xahiş edirəm xalqımdan, Azərbaycan xalqından, Cənab Prezident İlham Əliyevdən var kömək hədiyyə edəsinlər. Yəni qalmağa yerim yox. Evim yox, eşim yox. Müharibədən qayıdandan sonra yoldaşımdan ayrıldım. Daha doğrusu yoldaşım anasından məhkəməyə müraciət edib vəzəyir. O da məhkəmə nəzərə almadan, yəni mən yaralı olduğuma, iş qabiliyyətim olmadığına görə nəzərə almadan 200 manat aliment kəsib. Onu da ödəməyə imkanım yox. Hal-hazırda heç bir yerdə də işləm. Yəni iş qabiliyyətim yox, işləyə bilmir. Dərman istifadə edirəm, dərmana yəni yetərincə pul uzatmış. Yarısını alınan dərmanın yarısı qalır. Xahiş edirəm Azərbaycan xalqından, Cənab Prezident İlham Əliyevdən köməkliş göstərsinlər, kömək eləsinlər.